Her vaktiniz hayırlı olsun. Hörmətli kanal izləyicilərimiz. Hörmətli kanal izləyicilərimiz, yeni bir mənzilimiz satışa çıxıb Xırdalanda yerləşir. Xırdalanda bizim marketin yanında yerləşir bu bina. Hündür mərtəbəli yaşayış binasıdır. 16 mərtəbəli yaşayış binasının 6-cı mərtəbəsində yerləşir. Qazlı kupçalı binadır. 62 kvadrat metrdir mənzilin ümumi yaşayış sahəsi. 2 otağa düzəlib. Xırdalanda Heydər Parkının yanında yerləşir bu bina. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. 62 kvadrat metrdir. Gördüyünüz kimi mən mənzilin girişindəyəm, yəni dəhlizdəyəm. Geniş bir dəhlizi var. Super təmirli mənzildir. Sənədi kupçadır. Altıncı mərtəbədə yerləşir. Binanın həyətində geniş parkovkası var. Deməli, dəhlizdən sağda sanitar qovşağını göstərəcəm sizə. İri bir sanitar qovşağı var. Aksesuarlar quraşdırılacaq. Bu mənzilin qiyməti 59 min manatdır. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Xırdalan şəhərində Heydər Parkının yanında yerləşir bu bina. Yerə isti pol yığılıb. Super təmirli mənzildir. Qiyməti 59 min manatdır. 2 otağa düzəlib. Sənədi kupçadır. Bu mənzilin qiyməti yerləşdiyi yerə görə seçilib. Yerləşdiyi yer Xırdalan şəhərinin tam mərkəzidir. Yenə qeyd edirəm. 62 kvadrat metrdir. Dəhlizi göstərirəm, bir də təkrar sizə. Burada kuxna studiya düzəldiblər, mətbəx studiya gördüyünüz kimi. Burada lazımı qədər iri ölçüdədir. Kanalımıza abunə olun, kanalımıza abunə olun ki, mənzillərimiz, həyət evlərimiz satışa çıxanda baxıb görüb seçim edə biləsiniz. Ekranın sağ yuxarı küncündə nömrələr görünəcək. 055 ilə və 077 ilə. Həmin nömrələrə mən cavab verirəm. Mənzillə bağlı nə sualınız olsa, həmin nömrələrlə əlaqə saxlayıb ətraflı məlumat alarsınız. Bütün sayğacları quraşdırılıb. Qazı, suyu, işığı. Hamısı smart kartla quraşdırılıbdır. Buradan balkona da keçid var. Qazın sayğacını quraşdırıblar, kombi sistemi çəkilib. Mərtəbəsi yaxşı mərtəbədir. 6-cı mərtəbədə yerləşir, orta mərtəbədir. Keçirəm sizi yataq otağından tanış edəcəm. Satışda hər büdcəyə uyğun mənzillərimiz var, həyət evlərimiz var. Zəng vurub tam ətraflı məlumat ala bilərsiniz. Burada yerləşir mənzili yataq otağı. Burada da yəni gördüyünüz kimi balkonda keçid var. Kupçalı mənzildir. Bina tam dolu yaşayışlı binadır. Mənzildə təmirdən yeni çıxıb. Yaşayış olmayıb bu mənzildə. Super təmir edilib. Qiymətində razılaşmaq da olacaq. 59 min manat ilkin qiymət nəzərdə tutulub. Bugünə bu qədər. Sağ olun, salamat qalın.